Bakı Beynəlxalq Dəniz Ticarəti Limanı 45.000-ci sərnişini yola salıb. Bu münasibətlə təltif etmə mərasimi də təşkil edilib. Sərnişin daşıma sayına görə liman son 20 ilin rekordunu vurub. Limana dair daha bir xəbər isə onun yaxın zamanlarda köçürülməsi ilə bağlıdır. Artıq bu istiqamətdə də prosesə start verilir. Bakı Beynəlxalq Dəniz Ticarət Limanının 45.000-ci sərnişini Bakı Türkmənbaşı istiqamətində sərnişin daşıma xidmətindən istifadə edən Türkmənistanlı Bibi Fatma Yarjanova oldu. Bu xoş təsadüf məni çox sevindirdi. Şəhərinizə gəzmək üçün gəlmişdim. Artıq bir neçənci dəfədir ki, Bakıda oluram. Limanda işin təşkili, bizə olan münasibət çox gözəldir. Tezliklə yerə gələcəm. Bu il Bakı limanında ötən illə müqayisədə sərnişin daşımada 50% artım olub. Hətta ilin sonuna dək rəqəmlərin 47.000-i keçəcəyi gözlənilir. Liman vasitəsilə yük daşımada da xeyli sayda artım müşahidə edilib. Ümumilikdə 3,9 milyon ton yük aşırılmışdı və bu yükün 52% Türkmənistanla yəni dövriyyənin payına düşür. Konteyner daşınmasında kifayət qədər artım qeydə alınmışdı. İl ərzində 20.564 konteyner daşınmışdır ki, bu da keçən illə müqayisədə 45,3% artım deməkdir. Bakı Beynəlxalq Dəniz Ticarət Limanının Qaradağın Ələt qəsəbəsinə köçürülməsi prosesinə başlanılıb. Yeni limanda müasir sərnişin terminalının tikilməsi də nəzərdə tutulub. Bu sərnişin terminalının il ərzində 150 min sərnişinə xidmət göstərməyi planlaşdırılır. 2019-cu ildən etibarən onlayn app, yəni bir tətbiq edəcək və bu app vasitəsilə artıq sərnişinlər ya web səhifə üzərindən ya da bu tətbiqi öz telefonlarına, mobil telefonlarına yükləməklə biletlərini sifariş onlayn şəkildə sifariş edəcək. Bu da daha rahat, daha sürətli və daha effektiv olacaq. Növbəti ilin birinci rübündən etibarən əməliyyatların böyük hissəsi Ələtdə aparılacaq. Prosesin tam başa çatması isə 2019-cu ilin birinci yarısına gözlənilir. Aysel Nəbiyeva, Bakı. Bu arada